Təcili xəbər. Bilirsiniz ki, Azərbaycanda seçkilər başlayır. Parlament seçkiləri. İllərlə ağzına su alıb oturan deputatlar başlayıblar nə etməyə? Səslərini çıxart. Gördüyünüz kimi Milli Məclisin deputatları hamısı buradadır. Qarşıdan parlament seçkiləri gəlir, hamısı aktivləşiblər. Hamısının da yaxşı üzünü başını qırxıblar, qırxılıblar. Sahibə Qafarova da buradadır, görürsünüz. Spiker. Deməli, bir neçəsi bunların rastxoda gedəcək. Qozalar 70 yaşından yuxarı. Fəzail Ağamalı, sonra Aqil Abbas. Bir neçə nəfər var da, hansı ki aktivlərdir. Onlar rastxoda gedəcək. Milli Məclisin yeni sesiyası başlayır. İlham Əliyevin müdafiə edənləridir bunlar. Baxın, büdcədən milyonlarla, milyardlarla pul ayrılır, amma gəl ki, bu şərəfsiz deputatlar nə özlərini qoruya bilirlər, nə də ki, diktator prezidentlərini. Sizinlə mən, Elşad Məmmədov.